konuştursan ben seni boğup öldürürüm. Sen kadın var, özün demiş, sirdaş ol. Kadın var, evin için el alemi açır. Kadın var, kan yatırır. Kadın var, kan sal. Alo Rəşid. Mən soruşurdu. Siz? Mən Zümrüdü öldürə bilmərəm. Mən adam öldürən deyiləm. Amma o sənin qardaşını öldürdü. Baş sponsor Baku Electronics. Xüsusi sponsor Saro Çayları təqdim edir. Ata Ocağı 1 oktyabr saat 21:55-də Xəzərdə.